Salam, hər vaxtınız xeyir olsun. Kanalıma dəyərli izləyiciləri, xoş gəldiniz hər birinizə. Ümid edirəm ki, hər biriniz yaxşısınız. Mən Gəşənəçməva. Bu gün sizlərə DİM-in yeni test toplusunun, yəni 2023-cü ilinləşdirinin birlikdə analizini edəcəyəm. Qeyd etdim ki, bu topla bağlı mənə çox suallar gəlirdi. Düşündüm ki, belə bir izah təkim. Bu izahım istər müəllimlərə, istər abituriyentlərə, istərsə də şagirdlərə düşünürəm ki, faydalı olacaq. Çünki ə, bu test toplusunu hər bir kəsin stolüstü və rait olmalıdır. Bilirik ki, əvvəllər birinci hissəmiz, yəni köhnə nəşr və birinci və ikinci hissə olmaqla həmişə biz bu test toplusunu istifadə etmişik. Bütün fənlərdən yəni bu test toplusu istər şagidlərin, istər müəllimlərin stolüstü vasitə olaraq, yəni Dövlət İmtahan Mərkəzinin olduğu üçün bilavasitə olmalıdır. Qeyd etdim ki, 2019-cu il nəşri ilə hal-hazırda ki, 2023-cü il nəşrinin nə fərqləri var və yaxud bu fərqləri və bu kitabı almaq lazımdırmı? Belə suallar gəlirdi. İndi inşallah gedişatda mən isə bunları birlikdə çalışacağam, çatdırım və əmin olun ki, hər birimiz bu kitaptan istifadə etməliyik. Birinci məsələ qeyd etdim ki, kitabın nə fərqlilikləri var, nə üstünlükləri var. Və baxın, əvvəlki test toplusumuz yəqin ki, hər kəsin yadındadır. E, sadəcə üz qabığında da elə bir dəhşətli dəyişiklik yoxdur. E, sarı işarələrimiz biraz artırılıb yeni test toplusunda. E, köhnə toplusumuzda isə bunlar yox idi. Yəni e, kitabların üz qabqları bunlardır. Yeni ilə e, köhnə, e, yəni əvvəlki test toplusumuzun üz qabqları, yəni bu formadadır. Bəs bu bizim yeni test toplusumuzda e, nə fərqlər var? Ə, əvvəlki test toplumuzda nə fərqlər var? İndi onlara birlikdə baxacağıq əki dedim ki bu fərqlər birinci özünü əksilətdir nə də. Birinci fərq odur ki, qiymət məsələsi. Yeni test toplusumuzun qiyməti 8 manat təşkil edir. Bəli, 8 azımdır, yəni 8 manat. Əvvəlki test toplusumuzun qiyməti isə 5 manat idi. İndi deyəcəksiniz ki, bəs müəllim, onda yeni test toplusu bir qədər, yəni 3 manat bahadır. Əki dedim ki, Dövlət İmtahan Mərkəzi bizləri düşünərəkdən kitabın içəri səhifəsində yəni yeni test toplusunda 3 manatlıq kupon yerləşdirib. Yəni təsəvvür edin ki, siz onsuz da kitabı 5 manata alırsınız. Yəni kitab 5 manatdadır. Sadə bunun içərisində, test toplusunun içərisində 3 manatlıq kupon var. Həmin o kuponu pozaraq, kupon bir növ bağlıdır, onu siz pozursuz. Yəni kitabı alan şəxs həmin kuponu pozur. Pozduqda içərisində bir kod var. Həmin o kodu dövlət imtahan mərkəzinin sınaqlarında istifadə edə bilər. Və hey, dedim ki, bütün sınaqlarda, yəni Dövlət İmtahan Mərkəzinin keçirdiyi istər abituriyentlər üçün, yəni keçirilən bütün sınaqlarda həmin o kupon keçərlidir. Təbii ki, 3 manat dəyərində qeyd etdim. Yəni yenə də siz kitabı 5 manata almış olursuz. 3 manatlıq kuponunuz isə kitabın içərisindədir. Deməli, qiymət fərqi yoxdur, sadəcə kupon məsələsi var. Yəni bəlkə kitabı biz həmişə 5 manat alırdıq, yəni köhnə kitabdan söhbət gedir, 5 manat alırdıq, amma içərisində kupon filan yox idi. Amma yeni kitabımızda isə 8 manat alırıq, yəni qiyməti budur. İçərisində isə 3 manatlıq kupon var. Həm də kuponu pozaraqdan dövlət imtahan mərkəzinin sınaqlarında iştirak edirik. Düzdür, bu sınaqlar nisbətən biraz düşündürücü, beyni işlətməyə yönəlik sınaqlardır, amma təbii ki, bizə deyim, təəssüf belə sınaqlar lazımdır. Yəni müddət şəkildə, yəni düşünün ki, qiyməti biraz bahalaşdırılıb. Xeyr. Qeyd etdim ki, kitab biraz qalındır, nəzərinizə çatdırım. Çünki yeni test toplusumuzun içərisində bir çox mətn testləri əlavə olunub. Yəni yeni fərqlərdən biri budur ki, hətta qəbulda istifadə olunmuş mətn testləri də topun içərisində var. Bəli, məsələn 2023-ün imtahanında belə, hətta 2022-də də istifadə olmuş mətn testləri e, kitabın tərkib hissəsində var. Çünki bilirsiniz ki, imtahanlarda bəzən istifadə olunan e, kitabçalar belə və ya xod e, kitabçı olması istifadə olunan sualları biz özümüz də evə gətirə bilmirik. Yəni elə imtahan zalındac onları qoyuruq, çıxırıq, düzdür? Məs e, bunlardan e, bunların həmin o imtahanda istifadə olunan e, məs e, mətinlər olsun, testlər olsun. Bu kitabın daxilində öz əksini tapıb. 2023-cü il, 2022-ci il. Yəni bu kitabın daxilində onlar da öz əksini tapıb. Deməli bildik ki, fərqlərdən biri qiymət fərqidir, amma yeni test kitabımızın daxilində kupon olduğu üçün biz həmin imtahanlarda, Dövlət İmtahan Mərkəzinin imtahanlarında 3 maaş dəyərində bir növ ödənişsiz iştirak etmiş oluruq ha bundan başqa ikinci bir fərq mətn testlərindədir. Qeyd etdik ki, 2023-cü ildə 2022-ci ildə istifadə olmuş mətn testlərinin hamısı olmasa da bir qismi yerləşdirilib. Bundan başqa yeni tip mətn testləri də hazırlanım ə, tərkib hissəsinə əlavə edilib. Bəs indi deyəcəksiniz ki, müəllim köhnə mətnlər silinib mordan. Xeyr. Hətta köhnə mətnlərdə bilirsiniz ki, 2019-cu ilin nəşrində, yəni bu köhnə nəşrimizdə ə, mətnlər var idi. kitabın ən sonluq səhifəsində olur da mətnlər. Həm də sonluq səhifədə mətnlər var idi, həm də mətnlər qalıb. Bəli, bu kitabında, yəni yeni kitabında tərkib hissəsində həmin mətnlər var. Amma bunlarla bərabər bu ilki bundan başqa yeni mətnlər də işlənlib, hazırlanıb, yəni bu kitabın tərkib hissəsi üçün. Ha, bu belə. Sonra digər bir məsələyimiz. Qeyd etdim ki, ə, xüsusən mən düşünürəm ki, öz fikrimə əsasən deyirəm, təbii ki, bu digər test toplarına nisbətdə məsələn ingilis dili olsun ə, və yaxud ə, digər məsələn ədəbiyyat, ə, həmçinin riyaziyyat, fizika, kimya, bioloji bu test toplarına nisbətdə Azərbaycan dilində xeyli dəyişikliklər olunub. Gördüyünüz kimi ə, testlərin içərisində belə dəyişikliyi özəçisini tapır. Ə, necə deyəcəksiniz ki, mənim bütün testlər dəyişilib. Xeyr, bütün testlər dəyişilib deyə bir fikir, mülahizəmən irəli sürmədim, çünki bütün testlər dəyişilməyib. Ə, sadəcə Ə, bəzi testlər aradan qaldırılıb çünki bilirsiniz ki hər bir kitabın içərisində yeni çapı verilən zaman müəyyən səhflər ola bilərdi normal haldadır cavablarda səhflər ola bilər testlərin özündə səhflər ola bilər yeni nəşrimizdə artıq o səhflər düzəldilib yəni 2019-cu ildə olan səhflər yeni nəşirdə yoxdur bundan başqa qeyd etdim ki bölmələr çərrsində Azərbaycan dili Azərbaycan dili yəni test toplusumuzda birinci hissəmizdə xeyli ə, bizim fonetika bölməsi ilə bağlı dəyişikliklər var. İndi onları da inşallah xüsusən çalışacam. Fonetikada neçə test və yaxud hansı testlər xüsusən çox salınıb, onları da nəzər yetirim keçişdə. Qeyd etdim ki, bir də mütləq şəkildə kanala abunə olun. Çünki abunə olduqda mən çalışacam bu topla üzərində müəyyən çətin test tapşırıqlarının da sizlərə izahını verim. Çünki həmişə dəstək mahiyyətli testlər paylaşmışam, izahlar paylaşmışam. Abunə olmamısınızsa, abunə olun kanala. Abunə olun ki, izah olar paylaşılanda sizlərə bildiriş formasında gəlsin. Həmçinin bu izlaha da digər ətrafınızla, çevrənizlə bölüşməyi unutmayın. Hə deməli, keçəy digər bir fərqlərimizə görə başqa fərqlərimiz nədir? Hə digər bir fərqimiz odur ki, kitabımızın testlər başlamazdan əvvəl əv bir növ ik səhifəsində belə deyir. Belə bir məlumat qeyd olunub ki, fonetika bölməsi ilə bağlı hələ testlər başlamazdan əvvəl bilirsiz ki, fonetika bölməmizdə bir sıra dəyişikliklər var. Bu dəyişikliklər nədədir? Məsələn, sözlərin tələffüsü, deyilişi, yazılışında bir sıra fərqlər olub. Məsələn, biz əvvəl deyirdik ki, tutaq ki, gəlin mən sizə burada bir kiçik bir izah verim. Məsələn, hansı sözümüzü götürək? Elə olsun müəllim sözü və yaxud səadət sözü olsun. Gəlin buraya yazaq: səadət. Düzlü sayım qələmimizdə yaxşı yazmır və səliqəssi oldu. Demə, səadət sözündə biz deyirdik ki, ə, əvvəllər saytin biri düşürdü. Bunun tələffüzü necə olurdu? Sādət və uzanma baş verirdi. Sādət şəklində, düzdür? Ya ə düşürdü. Amma indi biz yeni qaydənə görə deyirik ki, səadət necə yazılıbsa elə tələffüz olunur. Məsələn bax burda verilən qeyddə də yazılıb ki, bizim məsələn bəzi saitlərimiz yanaşı gələn saitlərlə elə eA olsun və yaxud eA sonra uA indi mən hamısını demirəm və bunu siz əzbərləməyə ehtiyac yoxdur. Həmin bu saitlər var ki, məs bu saitlərlə bağlı olan dəyişiklik biz dedik axı səadə sözü necə yazılırsa elə tələffüz olunur, düzdür? Həmin bax bu dəyişikliklər bizim bu kitabda əksini tapsa da sizə imtahana düşməyəcək. Çünki bunlar həmin məktəb dərsliklərində öz əksini tapmayib. Məs bu səbəbdən bu test toplusunda qarşınıza çıxa bilər. E, yəni test toplusunda qarşınıza çıxa bilər. Yəni bundan tədricən olmağa gərək yoxdur. Qarşınıza çıxa bilər. Amma imtahanda bu dəyişikliklər qarşınıza çıxmayacaq. Yəni, çünki bəzi ə, ta ki ə, şəxslər düşünür ki, hə mənim dediyim düzdür. Sadə sadə şəkildə tərəfsiz olunur. Digərləri də deyir ki, yeni qaydaya əsasən necə yazdırsa elə tərəfsiz olunur. Bir baxımdan baxırıq ki, burada bir ikili fikir ortaya çıxır, düzdür? Hə məhz bu ikili fikir ortaya çıxdığı üçün yeni dərsliklərdə də, məktəb kitablarında da bu qayda hələ ki öz əksini tapmadığı üçün, yəni bildirilib ki, bu kitabın içərisində verilisə belə, yəni narahat olunmayın ki, bu sizə imtahana ə düşməyəcək. Yəni buraxılış imtahanlarında, qəbul imtahanlarında bu mövzu ilə bağlı tapşırıq nümunələri istifadə edilməyəcək. Yəni bunu da qeyd formasında testlərə başlamazdan əvvəl bildiriblər. Sonrakıça görə bəs Bölmələrimizdə nə dəyişiklik olub? Məsələn, birinci başlayan bölməmiz saitlər növləri tələffüzüdür. E, təbii ki, əvvəlki kitabımızda da bu başlıq idi. Yəni başlığımızda bir dəyişiklik yoxdur. Yəni fonetikan tərkib hissəsindədir saitlər növləri tələffüzü. Fərq odur ki, bəzi testlər çıxarılıb və bəzi testlər əlavə olunub. Deyəcəksiniz ki, mənim bütün testlər dəyişilibmi? Xeyr, dəyişilməyib. Hətta eyni testlər də var içərisində. Yəni demək olar ki, bir 70%-ə yaxını eynidir ola bilər. Bu problem deyil sadəcə lazım olmayası və yaxud səhv olan testlər çıxarılıb. Əvvəl 35 ədədli idi bizim saytlar və ə, onun növləri tələffüzündə. Köhnə kitabımızda 35 dənə test nümunəsi var idi, hə, amma yeni kitabımızda isə 20 ədəddir. Yəni artıq sayı azalılıb. Yəni bunun azalması o deməkdir ki, ə, bir növ işimiz rahatlaşıb, xeyr və yaxud işimiz ağırlaşıb. Yəni, belə bir şey deyil. Sadəcə qeyd etdiyim kimi, köhnə ə, kitabımızda vəsaitimizdə yəni, 2019-cu ilin nəşridə. Bəzi testlərdə olan səhflər və səhflərdən əlavə lazım olmayan test tapşırıqları burada yığışdırılıb. Yəni onun yerinə isə daha vacib, imtahan üçün aktual və qlobal olan məsələlər gətirilib, tərkibsizə salınıb. Deməli 20 test tapşırığı var. Əvvəlki topluda isə neçə ədədi idi? 35 ədəd. Sonra növbəti bölməmiz gəlir: samitlər, növləri, tələffüzü. Samitlər növləri tələffüzü əvvəlki test toplumumuzda 79 ədədi idi. Yəni 79 dərəcə test var idi amma yeni test toplumuzda isə 61 ədəd test var. Düzdür, elə böyük bir fərq yoxdur, amma gördüyünüz kimi bəzi tapşırıqlar ehtiyat görülmədiyi üçün tərcibədən çıxarılıb. Demək olar ki, testləri də qeyd etdiyim kimi böyük qismi köhnə kitabdakı kimi bu kitabda da öz yerini tapıb bir növ ə, qeyd, ə, əvvəldə də dedim, yəni bəziləri hətta bildirəcək, mənim bəs bu testlər əvvəlki kitabda da vardı. Tutaq ki, 1-ci, 2-ci, yəni olsun bu problem bir, əlbəttə var idi. Mən qeyd etdim axı. Yəni köhnə testlər də bu kitabda öz əksini tapıb. Yəni kitab başdan ə, əvvələ kimi ə, yeni testlər üzərində qurulmayıb ki. Sadəcə imtahan üçün aktual olan, yəni 2023 2023-cü il nəşri bu deməkdir ki, yeni ilə artıq, yəni yeni imtahanlarda növbəti il üçün 2024-cü üçün sizlər nələr gözləyir ondan xəbərdar edir. Ə deməli bildik ki, samitlər növləri tələffüsündə 61 əd 61, əd 61 ədəd test var. Əvvəlki topluda isə bu 79 idi. Sonra növbəti bölməyimiz ahəng qanundur. Ahəng qanununda əfərki testimizdə 17 ədəd test var idi. İndi 14 ədəd saxlayıblar. Bir növ bir neçə test nümunəsi ixtisar olunub. Bəs əvvəlki test nümunələri qalıb mı? Təbii ki, öz əksini tapır, özə də xeyli öz əksini tapır. Sonra növbəti bölməmi sözün fonetik xüsusiyyətləridir. Əsözün fonetik xüsusiyyətləri 254 ədəd testdir. Amma ə, qeyd etdim ki, əvvəlki toplumsu bu 250 idi. Yəni düzdür, 4 dənə cəmi fərq var. Yəni 4 ədəd burada daha çoxdur testlər ə 4 dəfə daha çoxdur amma bunun çoxluğuna baxmayaraq qeyd etdim ki, sözün fonetik xüsusiyyətlərindəki bəzi testlər dəyişdirilib, yəni içərisindən çıxarılıb və imtahanda ilə məsələn 2023 bundan başqa yəni bu il də im keçirilən imtahanda olan fonetik təhlildən də nümunələr salınıb, yəni içərisinə. Yəni ona görə yəni rahat şəkildə sözün fonetik xüsiyyətlərim önəmli bölmələrdən olduğu üçün rahat formada buranda işləyə bilərik. Yəni qeyd etdiyim kimi inşallah çalışacağam, vaxt olduqca sizləri də dəstək mahiyyətli təbii ki, sizlərin də tələbatını görərsəm bölmələr üzrə də izahlar paylaşım. İstər vurğu, istər heca, istərsə sözün fonetik xüsusiyyətləri, yəni hər biri üzrə çalışacağam, paylaşım. Yəni siz də nə edirsiniz? Kanala abunə olursunuz ki, izahlar sizə gəlsin. Həmçində bəyənib öz dəyərli şərhlərinizi yazırsınız. Bundan başqa qeyd edim ki, digər bölmələrdə leksika olsun, e, isim olsun, sifət olsun. Burada da say baxımından azalmalar, artmalar və yeni testlər var. Bundan başqa mənim diqqətimi çəkən e, test toplusunda bir məqam da oldu ki, cədvəllər, diaqramlar daha üstünlük təşkil edir. Məsələn, sözün fonetik xüsusiyyətlərində cədvəllər öz əksini təşkil edir. Tutaq e, ki, Euler Venn diaqramı öz əksini daha çox göstərir bu kitabda. Ya biz də bilirik ki, bu e, bu ilki imtahanlar və bundan əvvəlki e, 2022, 2023 taullarda da cədvəllər daha çox imtahanlarda yəni özünü göstərirdi. Məs buna görə də yeni toplumumuzda cədvəllər, diaqramlar üzrə daha çox test nümunələri verilib. Məsləhət görərdim ki, bunların hər birini işləmək lazımdır. Çalışın artıq siz də tənbəllik etmədən bir növ başlayın kitab üzərində işləməyə, hazırlanmağa. Həmçinin bizim Azərbaycan dil qruplarımız da var, onlarda qeydiyyata düşə bilərsiniz. Əlaqə nömrəmiz də əvvəldə qeyd olunmuşdu. Yəni sonda bir də xatırlataram. Bu belə bildik ki müəyyən bölmələr üzrə irəlləşirlər öz əksini test toplusunda tapıb uzun sözün qısası müsbət cəhətləri daha çoxdur deyə düşünürəm. Dövlət İmtahan Mərkəzinin təşkil etdiyi bu yeni vəsaitin inşallah hər birimiz xeyrini görərsiz. Hə, biz də bir məsələni də qeyd etdim ki, əvvəlki kitabımız, yeni test topları Birinci hissəmiz, ə, yəni bu hal-hazırda bizim ə, yeni vəsaitimiz zərf bölməsi ilə bitir. Bəli, zərf bölməsi ilə bitir. Təbii ki, kitabın sonluğunda mətn testləri, tapşırıqlar filan var, o başqa. Amma bölmə olaraq zərf bölməsi ilə bitir. Amma əvvəlki test toplusu isə köməkçi nitq hissələri ilə bitirdi. Və digər bir fərq də budur. Yə, əvvəlki köməkçi nitq hissəsi ilə bitirdi, bu isə zərf bölməsi ilə bitir. Köməkçi nitq hissələri yoxdur. İndi təsəvvür edin ki, növbəti test toplusu qalınlığı necə olacaq. Təbii ki bu bizim üçün elə də bir fərq etməz. Əsas odur ki testlərimiz bol, bol olsun və imtahan səviyyəli olsun ki işləyə. Ha deməli bildik ki bu kitabımız da zərf bölməsi ilə bitir, amma əvvəlki test toplumuz isə köməkçi nitq hissələri ilə bitirdə. İnşallah ikinci hissədə öz əksini tapacaq təbii ki köməkçi nitq hissələrində və qeyd etmək istəyərdim ki, toplumuzu həqiqətən almağa dəyər, çünki artıq uzun müddətdir biz bunu gözləyirdik ki, 2019-cu ildən yeniləşir çıxarılmırdı. Şükürlər olsun, artıq bu ildən yeni nəşrimiz tapa verildi və artıq ə, biz bunu uğurla istifadə edirik. İnşallah hər biriniz xeyrini görəsiniz. Kanalı abunə olmağı, öz dəyərlə şərhlərinizi yazmağı unutmayın. 055 280 59 24 nömrəsi ilə də əlaqə saxlayaraq bizim Azərbaycan dili üzrə dərslərimizə də qeydiyyata düşə bilərsiniz. Sağ olun, salamat qalın.